إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجب كتابنا أخ ما غض ومتير ما يباح فعله في الصلاة نمازد إد المس مباح يعني إجازة ولا وما لا ذنب المشي للحاجه احتياج وجبة النن اضم عن عائشة قالت كان رسول الله صلى الله عليه وسلم يصلي في البيت والباب عليه مغلق فجئت فاستفتحت فمشى ففتح لي ثم رجع الى مصلاه. عاشر رضي الله عنها دير كيف صلى الله عليه وسلم Evdə namaz qılırdı, evin qapısı da bağlı idi. Mən gəldim və qapını döydüm. O da addımlarıb mənim üçün qapını açdı, sonra namazgahına, namaz qıldığın yerə döndü. Və vasfət enəl bəbə fil qıblə. Yəni Aşira rədillahu anha deyirdi ki, evin qapısı qiblə tərəfdə idi. Səyyida ləm yəkunə l-babu fi l-qibləti icazə l-məşyü ayzən anə l-yəmīni aw anə l-şəmāli aw li l-warāy müstəqbilənə l-qiblətə. Əgər qafı qiblə tərəfdə olmasa sağa, sola və arxaya da addımlamaq icazəlidir. Qiblə istiqamətində, yəni insan üzünü qiblədən çevirməmək şərti ilə İkinci, حمل الصبي وشغنية المك عن أبي قتادة أن رسول الله صلى الله عليه وسلم كان يصلي وهو حامل أمامة بنت زينب بنت رسول الله صلى الله عليه وسلم ولي أبي العاص بن الربيع فإذا قام حملها وإذا سجد وضعها أبو قتادة رضي الله عنه ديج في غنبار صلى الله عليه وسلم Namaz qıla-qılar eee qızı Zeynəbin qızını, yəni qız nəvəsi olan Umamə Umaməni qucağında tuturdu. Fə izə qama həmələha, qiyamda duranda uşağı qucağına götürür. Secdiyəyə yetdiyi zaman isə yerə qoyurdu və həmçinin icazəli əməllərdən qatlul əsvadeynə əqrəb və ilanı öldürmək. Ən Əbi Hureyratə enne Rasulullah sallallahu alayhi və sallam amara biqatlil əsvadeyn fiṣ-ṣalā'il aqrab vəl-hayya. Əbu Hureyra rəziyallahu anh deyir ki, peyğəmbər sallallahu alayhi və sallam namazda iki qara heyvanı, əqrəb və ilanı öldürməyə əmr etmişdir. 4 الالتفات والإشارة المفهمة للحاجة احتياج ولدته دميه ون عن جابر قال اشتكى رسول الله صلى الله عليه وسلم فصلينا وراءه وهو قاعد فالتفت إلينا فرأنا قياما فأشار إلينا فقعدنا. جابر رضي الله عنه في غنبر صلى الله عليه وسلم xəstəliyindən şikayətlənirdi. Yəni işdə kabrda mənasıdır. Yəni xəstələnmişdi. Fəsalləy ilə varahu. Biz bu səbəblə o oturan halda imam dayanmış və biz də onun arxasında namaz qılırdıq. Bu vaxt o bizə tərəf döndü və bizim ayaq üstə dayandığımızı görüb işarə etdi və biz də oturduq. 5. البصاق في ثوبه أو إخراج من ديله من جيبه بلطاراً بإمكانك أن تتبع أحدهم أو لما مر في حديث جابر في النهي عن الْبُصَاقِ جهة القبلة بنا أساس Dəlil, yəni ötən mövzuda Cabirin qibləyə tərəf tüpürməyin qadağan olunması haqqında qeyd olunan hədisdir. 6-cı El isharatu bi raddi salami ala man sallama alayhi. Salam verənin salamını qaytarmaq üçün işarə etmək. عن عبد الله بن عمر قال خرج رسول الله صلى الله عليه وسلم إلى قباء يصلي فيه فجاءته الأنصار فسلموا عليه وهو يصلي قال فقلت لبلال كيف رأيت رسول الله صلى الله عليه وسلم يرد عليهم حين كانوا يسلمون عليه وهو يصلي قال يقول هكذا وَبَسَطَ كَفَّهُ وَبَسَطَ جَعْفَرُ بْنُ عَوْنٍ كَفَّهُ وَجَعَلَ بَطْنَهُ أَسْفَلَ وَجَعَلَ ظَهْرَهُ إِلَى فَوْقَ عَبْدُ اللَّهِ بْنُ عُمَرَ رَضِيَ اللَّهُ عَنْهُمَا دَيِّقِ پَيْغَامْبَرُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ گُبَایَ گِدیب اُرادا نَمَاز قِیلِردی اُو نَمَازْدَایْکَن ئەَنْسَارْلَار گَلیب اُونا سَلام وَرْدِیلَار İbn Ömer deyir ki, mən Bilalə dedim, Ənsarlar ona salam verəndə o salamı necə qaytarırdı? Bilal belə edərdi. Deyib ovcunu açdı. Hədisi rəvayət edən Cəfər ibn Avn da əlini açıb işarə etdi. Əlinin iç hissəsini aşağı, üst hissəsini isə yuxarı tutdu. 7-ci: Tesbihu'r rijali və tasıfiqü'n nisa'i lill-amri yəhtuthu fi's-salati. Namazda baş verənlərə işarə olaraq imamın arxasında namaz qılan kişilərin təsbih etməsi, yəni subhanallah deməsi, qadınların isə əl çalması. Anas əl-İbnü Sa'din an-nəbiyyi sallallahu alayhi və sallam qald: Ya eyühen-nās, məlakum hinā hinā nabakum şey'un fiṣ-ṣalāti? Akhadhtum fiṭ-taṣfīq? İnnamat-taṣfīqu lin-nisā' man nābahü şey'un. Fi salati falyakul subhanallah fa'innahu la yasma'uhu ahadun hina yaqul subhanallah illa iltafata Sahli ibn Sa'ad radhiyallahu anhu peyğamberin sallallahu alayhi ve sellem belə dediyini rivayet edir Ey insanlar sizə nə olub ki namazda nəsə baş verəndə əl çalırsınız Əl çalmaq qadınlara aiddir Sizlərdən biriniz namazında nese görse subhanallah desin. Çünkü o subhanallah dediği zaman herkes ona dikkat yetirecektir. 8. el al fethu alel imam. İmam Kur'an unuttuk unuttukta ona ayeni hatırlatmak. Ani İbn Ömer anne Nebi sallallahu aleyhi ve sellem salla salaten fe fiha fe alayhi Qalə läbəyin əsəllit məənə qalə nəam qalə fəmə mənətə İbn Ömər rəziyallahu anhə dəyər ki peyğəmbər sallallahu alayhi və sallam namaz qılırdı o quran oxuyarkən yanıldı namazı bitirdikdən sonra ubəyyə dedi bizimlə namaz qılırdınmı o dedi bəli peyğəmbər sallallahu alayhi və sallam dedi bəs sənə nə mani oldu ki mənə kömək etmədin 9-cu ramzu ricl-i naimi. Ya namazda mubah olan əməllərdən biri də yatanın ayağını dümsükləmək. Ramz əslində çimdikləməkdir belə. Ana əşədə qalat kuntu amudu ricli fi qiblatin nabi sallallahu alayhi ve sellem va hu yuṣalli. Fəizə səcdə gəmzəni fə rəfəətəha və fə fəizə qamə məddətəha. Əşər rədiyəllahu anə deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm yatağının üzərində namaz qılanda qiblə tərəfdən ayağımı onun qarşısına uzadardım. O səcdəyə gedəndə ayağımı dümsükləyərdi və mən də ayağımı çəkərdim. Qiyamə durduqda isə yine ayağımı uzadardım. 10. Mukatelatu men arada'l murura beyne yedeyil musalli. Namaz kılanın karşısından keşmek isteyene karşı mübarza aparması. عن أبي سعيد قال سمعت النبي صلى الله عليه وسلم يقول إذا صلى أحدكم إلى شيء يستره من الناس فأراد أحد أن يجتاز بين يديه فليدفع في نحره فإن أبى فليقاتله فإنما هو شيطان أبو سعيد رضي الله عنه كي Mən peyğəmbərin sallallahu alayhi ve sellem belə dediyini eşitmişəm. Biriniz insanlardan qorunmaq üçün sətrə arxasında namaz qıldıqda qarşısından kimsə keçmək istəsə ona imkan verməsin. Əgər keçməkdə israrlı olsa, ona qarşı mübarizə aparsın, həqiqətən o şeytandır. 11-ci mubah olan əməllərdən el buka u ağlamaq عن علي قال ما كان فيها فارس يوم بدر غير المقداد ولقد رايتنا وما فينا الا نائم الا رسول الا رسول الله صلى الله عليه وسلم تحت شجره يصلي ويبكي حتى اصبح علي رضي الله عنه diyor ki Bedir dövüşü olan gün bizim aramızda Miqdad'dan başka süvari yok idi. Hamin gün peygamberden sallallahu aleyhi ve sellem'den başka hamı yatırdı. O ağac altında səhərə qədər namaz qılır və ağlayırdı. Və bundan sonra gəlir meyubtilus salah. Namazı batil edən amillər. Bunlardan birincisi tayaqqunul hadefi. Bədəndən ifrazatın çıxdığına əmin olmaq. عن عباد بن تميم عن عمه أنه شكى إلى رسول الله صلى الله عليه وسلم الرجل الذي يخيل إليه أنه يجد الشيء في الصلاة فقال لا ينفتل أو لا ينصرف حتى يسمع صوتا أو يجد ريحا عباد بن تميم أمسنا رواية o namazda بدننا نينس إفراز olunduğunu ندشنا İnsan hakkında Peygamberden sallallahu aleyhi ve sellemden soruşmuş. O ise demiştir. Ses eşitmeyince veya iyi duymayınca namazdan çıkmasın. İkinci terk min arkan av şart min şurut amden ve biduni uzrin. Namazı batil edən amillərdən ikinci namazın rükünlarından və ya şərtlərindən birini bilərəkdən və özürsüz tərk etmək. Liqaulin-Nəbi sallallahu alayhi və sallamə lil-musii salatə irci feṣalli fəinnəka lam tuṣalli. Belə ki, peyğəmbər sallallahu alayhi və sallam namazını səhv qılan kişiyə demişdir ki, qayıt namazını yenidən qıl. Sən düzgün namaz qılmamısan. Və ali əmrə sallallahu alayhi və sallam, kim qədəminin arxasında bir damla gördüyü halda vudu və namazı yenidən etməlidir. Həmçinin Peyğəmbər sallallahu alayhi və sallam ayağının bir hissəsinə su dəyməyən kişiyə yenidən dəstəmaz almağı və namaz qılmağı əmr etmişdir. 3-cü Əl-əkul və şurbu əmdan. Namazı batil edən amillərdən qəsdən yemək və içmək. <laughs> قال ابن المنذر أجمع أهل العلم على أن من أكل أو شرب في صلاة الفرض عامدا أن عليه الإعادة وكذا في صلاة التطوع عند الجمهور لأن من ما أبطل الفرض يبطل التطوع ابن المنذر دير علماء adamları yektil olarak deyirlər ki, kim fərz namazı yenidən qılmalıdır. Əksər alimlərin fikrinə əsasən bu nafilə namazlarına da aiddir. Çünki fərz namazını batil edən amil nafilə namazını da batil edir. 4-cü. El-kəlamu amdan li-ğeyri məsləhətis-salah. Namaza aid olmayan bir işə görə qəsdən danışmaq An Zeyd ibn Arqam qala kunna netekellem fi ssalati yukallimur rajul minna sahibahu wa huwa ila janbihi fi ssalati hatta nazalat waqumulillahi qanitin fa umirna bis-sukut wa nuhina anil kalam namaza aid olmayan bir ishe gore qasten danisma Zeyd ibn Arqam radiyallahu an deyir ki biz namazda danışardıq isteyen namaz vaqti yanında olanı danışdırırdı deyilən hal bu aya nazil olana qədər davam etdi. Allah'a itaat üçün müttiş şəkildə namaza durun. Bundan sonra bizə namazda sakit durmaq əmr olundu, danışmaq qadağan edildi. 5-ci addahiku gülmək. Və naqala İbnül Munzir el-icma alə butlanı əs-salati bi-d-dahiki. İbnül Munzir adlı alim namazın gülmekle batıl olması hakkında alimlerin yekdil fikride olduqlarını qeyd etmişdir. 6. Mururul mar'ati al-baligha aw al-himar aw al-kalb al-aswad bayna yadayl musalli dun mawdı'i sujud. Həddi buluğa çatan qadının yaxud uzun qulağın və ya qara itin namaz qılanla səciyədə yeri arasından keçməsi باطل دان دان لقوله صلى الله عليه وسلم إذا قام أحدكم يصلي فإنه يستره إذا كان بين يديه مثل آخرة الرحل فإذا لم يكن بين يديه مثل آخرة الرحل فإنه يقطع صلاته الحمار والمرأة والكلب الأسود Peygamber sallallahu alaihi ve sellem buyurmuştur. Biriniz namaza başlarken karşısına yəhərin arxası böyüklükdə maneə qoyarsa namaz yerini qorumuş olar. Əgər qarşısında yəhərin arxası böyüklüyündə maneə olmazsa onun namazını eşşək, qadın və qara it batil edər. Və bundan sonra gəlir salatut tavvu'i. Nafile namazı فضلها ومنفاسلة. عن أبي هريرة أن النبي صلى الله عليه وسلم قال: إن أول ما يحاسب به العبد يوم القيامة من عمله صلاته فإن صلحت قال فقد أفلح وأنجح وإن فسدت فقد خاب وخسر فإن انتقص من فريضة شيئا قال الرب تبارك وتعالى انظروا هل لعبدي من تطوع فيكمل بها من انتقص من الفريضة ثم يكون سائر عمله على ذلك أبو هريرة رضي الله عنه في غنبر صلى الله عليه وسلم بلد dediğini rivayet eder. كن günü إلك ilk hak hesap olunacağı Əgər namazı doğru-düzüslərsə nicit təpar. Yox, əgər fəsaddlı olarsa həlakə uğrayar. Əgər fərz namazlarında nə isə əksik olarsa, o cür belə deyər. Baxın, görün bəndəmin nafilə namazları varmı? Beləliklə fərz namazlarında olan boşluqlar nafilələrlə doldurulur. Sonra buna əsasən digər əməlləri haqqında sorğu-sual olunar. عن جابر قال قال رسول الله صلى الله عليه وسلم إذا قضى أحدكم الصلاة في مسجده فليجعل لبيته نصيبا من صلاته فإن الله جاعل في بيته من صلاته نورا نافلة نمازlarının evde kılınmasının müstehep لن أمل olması استحباب كونها في البيت نافلة نمازların evde qılınmasının müstəhəb vəyəndən əmel olması haqqında Cəbir radiyallahın hədis gəlir. Deyir ki, qala Rasulullah sallallahu alayhi və sallam peyğəmbər sallallahu alayhi və sallam belə buyurmuşdur: "Biriniz namazını məsciddə qılıb qurtardıqdan sonra evi üçün də namazdan bir pay ayırsın. Həqiqətən Allah o insanın qıldığı namazı evi üçün nur edər." Və Zeyd ibn Cabirin anə nəbi sallallahu alayhi və sallam qald Aleykum bis-salati fi buyutikum fe inna khayra salati al-mar'i fi baytihi illa as-salat al-maktuba. Zeyd ibn Saabit radhiyallahu anhu Peygamberin sallallahu alayhi ve sellem böyle dediğini rivayet edir. Evinizdə namaz qılmağa həris olun. Həqiqətən insanın qıldığı ən xeyirli namaz evində qıldığı namazdır. Yalnız fərz namazlar istisnadır. Fərz namazların أنواعها نافلة نمازların نوبل صلاة التطوع قسمان مطلقة ومقيدة نافلة ومازلر إشنوبل سبب لي بس فالمقيدة هي المعروفة بالسنن الرواتب قبل الصلاة وبعدها وهي قسمان مؤكدة وغير مؤكدة Səbəbli nafilə namazlar, yəni muqayyədə bağlı e, namazlar da deyilir. Ratibə sünnələr adı ilə tanınır. Bu fərz namazlarının əvvəl və sonra qılınır. Belə namazların özü iki qismə bölünür: təəkkidlə əmr olunan və olunmayan. Müəkkəd və qeyri-müəkkəd. Fəl-müəkkədə 13 rəkaə Müeked namazlar yani takidle emr olunan namazlar 10 12 rükâhdir. Takidle emr olunan 12 rükâhdir. An Abdullah ibn Şaqiq sâl'tu a'şet an salatı Rasulullah sallallahu aleyhi ve sellem an t فقالت كان يصلي في بيت قبل الظهر أربعة ثم يخرج فيصلي بالناس ثم يدخل فيصلي ركعتين، وكان يصلي بالناس المغرب ثم يدخل فيصلي ركعتين ويصلي بالناس العشاء ويدخل بيت فيصلي ركعتين، وكان يصلي من الليل تسع ركعات فيهن الوتر، وكان يصلي ليلا طويلا قائما وليلا طويلا قاعدا، وكان إذا قرأ وهو قائم ركعة وسجد وهو قائم. وإذا قرأ قاعدا ركع وسجد وهو قاعد وكان إذا طلع الفجر صلى ركعتين عبد الله بن الشقيق ديركي كي رضي الله عنها دان في غنبر صلى الله عليه وسلم نمازه و تطوع Ə, yəni nafilə namazı haqqında soruşdum. Dedi ki, evimdə, mənim evimdə zöhrdən əvvəl 4 rəkat qılardı. Thumma yakhrucu, sonra çıxar və insanlara namaz qıldırar, imamlıq edər. Thumma yadkhulu və yusalli rak'atayn, sonra evimə gələrək 2 rəkat qılardı. Zöhrdən sonra. Və kan yusalli bin-nasi magrib, fe insanlara magrib namazını qıldırar. Thumma ya dkhulu fe yusallu ta, sonra evə daxil olaraq 2 rekat qılırdı. Ve yusalli bin-nasi el-işa ve sonra insanlara işa namazını qıldırar ve evə daxil olaraq 2 rekat qılırdı. Ve kan yusalli min el-layli 9 rekatatin. Ve gecə 9 rekat qılırdı. Ve içərisində vitr olmaqla وكان يصلي الليلا طويلا قائما Geceni uzun uzadı ay kıyamda namaz kılardı. Ve hemçinin uzun uzadı oturarak kılardı. Ve kâne idâ qara ve huve qâim. Ve kâa ve secede ve huve qâim. Ve idâ qara'a qâiden. Ve kâa ve secede ve huve qâidun. ayaq üstə qıldığı zaman, oxuduğu zaman rükunun səcdəni də ayaq üstə edərdi. Yəni tam şəkildə yerinə yetirərdi rükunun səcdəni. Əgər oturub oxuyardsa və rükunu da səcdəni də oturduğu halda edərdi. Wa kana iza tala al-fajr sallara ta'tayn fecr doğduktan sonra iki rekat kılardı. Yani süb namazından evvel. Ve an ummi habibe taqalat semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yaqul men salla 12 rak'a fi yawmin ve leyla buniya lahu bihin beytun fil cenne. Ummi Habibe radıyallahu anh der ki Peygamber sallallahu aleyhi ve sellem böyle dediğini işittim ki bir sutkada yani gün erzinde 12 rekat namaz kılarsa Bunun səbəbi ilə onun üçün cənnətdə ev tikilər. Və sonra gəlir vaqeyrur muakkada muəqqəd olmayan ə, sünnələr. Raka'atan qabla salatil asr. Əsr namazından əvvəl 2 rəkat vəl məğrib vəl işağ məğrib və işe namazlarından önce kılınan nafile namazlardır. Ee, <laughs> an Abdullah ibn enne Nebi sallallahu aleyhi ve sellem قال Beyne kulli edaneyni salatun, beyne kulli edaneyni salatun, thumma qale fi thalitha limen şa'a. Abdullah il Mughaffel radiyallahu anhu deyir ki, Peygamberin sallallahu aleyhi ve sellem bile dediğini her bir ezan ve igame arasında namaz vardır. Her bir ezan ve igame arasında namaz vardır. Üçüncüsünde ise dedi ki bu isteyenler içindir. Ve tustahabbul muhafazatu ala arba'i ala arba'in asr. namazından önce 4 rükati daim kılmak müstehabdır. Beğenlendir. An Ali'in kana nebi sallallahu aleyhi ve sellem Yusali qabl al-asr 4 rak'at ifsilu baynahunna bit-taslimi ala al-mala'ikati al-muqarrabina waman tabi'ahu min al-muslimina wal-mu'minin. Ali rədiyallahu an deyir ki, peyğəmbər sallallahu alayhi və sallam əsirdən öncə 4 rüka namaz qılardı. Bu, bu 4 rüka mələklərə ve onlara tabi olan Müslümanlara ve müminlere salam vermekle ayırardı. Yani teşehhüd okuyardı. Teşehhüd okuyardı. İki rekatta teşehhüd okuyardı. Ve an İbn-i Umar, an Nebi sallallahu aleyhi ve selleme kal, Rahimallahu İmran salla qabla al-asri arba'a. İbn Ömer radıyallahu anh'dan gələn rivayətdə Peyğəmbər sallallahu alayhi ve sallam belə buyurmuşdur: "Əsirdən öncə 4 rükaət qılanə Allah rəhmet etsin." Vüstəhəbbü't-tətavvu'u biṣ-ṣalāti bayna'l-məğribi ve'l-işa. Məğrib və ve işa arasında da nafilə qılmaq müstəhəbdir. An Hudeyfe de kâle ateytu nebiyye sallallahu aleyhi ve selleme fe sallaytu ma'ahu al maghriba ila al isha'i Hudeyfe radiyallahu anhu deyir ki peygamber sallallahu aleyhi ve sellemin yanına geldim onunla beraber maghrib namazını kıldım ve işan namazına kadar namaz kıldı. نمازنا نماز يعني وعن نمازنا في هذه الآية تتجافى جنوب عن المضاج يدعون ربهم خوفا وطمعا قال كانوا يتيقظون ما بين المغرب والعشاء يصلون أنا رضي الله أن هو Secde surəsindəki ayə haqqında Onların yanları yataqlarından uzaqlaşar və Rəbbinə qorxu və ümidlə dua edərlər. Deyil ki, onlar məğriblə işı arasında oyaq olaraq namaz qılarlar. Mağa fi qiratı Nəbi sallallahu əleyhi və səlləm fi bəz hadə salavat. Bu namazların bəzilərinə peyğəmbərin صلى الله عليه وسلم أخذوه سورة الحق أنا عاشرة قالت كان رسول الله صلى الله عليه وسلم يقول نعمة السورتان يقرأ بهما في ركعتين قبل الفجر قل هو الله أحد وقل يا أيها الكافرون آشرة رضي الله عنها دير كيم بغنبر صلى الله عليه وسلم بلدي ديار Kul huvallah ahad ve kul ya eyyuhel kafirun. Süb namazından önce kılınan iki rükatta okumak için necede güzeldir. gözeldir. Ve an Ebi Hurayrata enne Resulallah sallallahu aleyhi ve sellem qara fi rak'ati fecr kul ya eyyuhel kafirun ve kul huvallahu Ebu Hurayra radıyallahu der ki Peygamber sallallahu aleyhi ve sellem süb namazının iki rükatında قل يا أيها الكافرون وقل هو الله أحد لا أخده وعن ابن عباس أن رسول الله صلى الله عليه وسلم كان يقرأ في ركعتي الفجر في الأولى منهما قولوا آمنا بالله وما أنزل إلينا الآية التي في البقرة وفي الآخرة منهما آمنا بالله واشهد بأنا مسلمون İbn Abbas radiyallahu anhu deyir ki, Peygamber sallallahu aleyhi ve sellem sübh namazının 2 rükəətinin birincisində El-Baqara surəsindən olan "Kul ü əmnənə billahi və mə unzila ileynə" ayəsini oxuyardı, ikinci rükəətdə isə "Əmnənə billahi və şəhid bi-ənnə muslimun" ayəsini oxuyardı. Və Ən İbn Mesud qala: Mə əhsə ما سمعت رسول الله صلى الله عليه وسلم يقرأ في الركعتين بعد المغرب وفي الركعتين قبل الفجر بقل يا أيها الكافرون وقل هو الله أحد ابن مسعود رضي الله عنه دير كي نشد بالمرأم أما في غنبر صلى الله عليه وسلم چوخ وقت مغربتن سنرى وسبتن أنجا Qulni ya ayyuhal kafirun va qul, qul huwallahu ahad surelarni oxuyardi. El vitru vitr namazı hükmuhu ve fadhluhu. Hükmü ve fəziləti. El vitru sünnətun muakkadətun. Vitr namazı təkidlə buyurulmuş sünnədir. Hassa alayhi Rasulullah sallallahu alayhi ve sellem və rəğəbə fihi An Abi Hurayra ta an Rasulillah sallallahu alayhi ve sellem qala innallahe vitrun yuhibbul vitra. E, belə ki, Peyğəmbər sallallahu alayhi ve sellem insanları bu namaza təşviq etmişdir. Abu Hurayra radhiyallahu anhu Peyğəmbərin sallallahu alayhi ve sellemin belə dediyini rivayet edir. Həqiqətən Allah təala vitirdir, təkdir, təkdir və vitri sevər. Wa an Aliyn qala innal vitra leysa bihatmin. ولا صلاتكم المكتوبة ولكن رسول الله صلى الله عليه وسلم أوتر ثم قال يا أهل القرآن أوتروا فإن الله وتر يحب الوتر Ali radiyallahu anh deyir vitir namazı zaruri değil ne de ferz namazlarınız kimi değil ama Peygamber sallallahu aleyhi ve sellem vitir namazını kılmış ve sonra demiştir Ey Kur'an ehli vitir namazını kılın hakikaten Allah vitirdir təkdir və bitri, yəni təkil sevir. Waqtuhu, yəni vitr namazının qılınan vaxtı. Ya juzul vitru min ba'di salatil isha ila tulu'il fajr, və huwa fi's sulusil axir minal leyl afzalu. Vitr namazını işadan sübhə qədər olan vaxtda qılmaq olar. Bu namazı gecənin son 1/3-də qılmaq daha yaxşıdır, daha əfzəldir. An Aysha qalat min kulli al-layl qad awtara Rasulullah sallallahu alayhi ve sellem min awwali al-layl wa awsatihi wa akhirih fa entaha witruhu ila al-sahar Aysha radiyallahu anha deyir ki peyğamber sallallahu alayhi ve sellem vitr namazını gecenin ilk, orta ve akhir vaqtlarında kılardı. Amma hayatının sonunda vitri səhərə yaxın kılardı. Və istəhəbü təcili'ul vitri avvalan leylə limən xəşiyə əllə yəstəyqizə axirəhu kəmə yəstəhəbü təxirəhu ilə axirəyə leylə limən zənnə ənnəhu yəstəyqizə axirəhu gecənin sonunda oyanacağına əmin olmayan kimsənin vitri gecəni ilk vaxtında qılması daha yaxşıdır eləcə də gecənin sonunda oyanacağına əmin olan kimsənin vitri gecənin son vaxtında qılması daha yaxşıdır عن ابي قتاده ان النبي صلى الله عليه وسلم قال لابي بكر متى توتر قال اوتر قبل ان انام فقال لعمر متى توتر قال انام ثم اوتر قال فقال لابي بكر اخذت بالحزم او بالوثيقه وقال لعمر اخذت بالقوه Abu Qatad radiyallahu anhu deyir ki, Peygamber sallallahu alayhi ve sellem, Ebubekir radiyallahu anhu-ya belə dedi. Vitri nə vaxt qılırsan? Ebubəkir dedi yatmadan öncə. Sonra Ömərə dedi vitri sən nə vaxt qılırsan? Ömər dedi yatıram sonra durub qılıram. Rəvayətçi deyir ki, sonra Peygamber sallallahu alayhi ve sellem Ebubəkrə dedi sən işinə ehtiyatla yanaşmısan Sonra Ömer'e dedi, sen ise işine ezimkarlıkla yanaşmışsan. Ve an Aişe'te kâlet kâne nebiyyü sallallahu aleyhi ve sellem yusalli ve ana râkidatun mu'taridatun alâ firâşihi fe izâ arâde en yutira eyqadani fe avtartu. Aşe radiyallahu anh'a deyir ki Peygamber sallallahu aleyhi ve sellem namaz kılanda ben de öz yatağımda onun karşısında yatırdım. O vitri qılmaq istədikdə məni o yadar və beləliklə vitri qılardım. Adadu rak'atil vitri və sifatuhu. Vitri qılmağın qaydası və rükaətlərinin sayı. Aqallul vitri rak'atun. Vitr ən az 1 rükaət qılınır. An İbn Ömar an-nərasulullah sallallahu alayhi və sallam qald: Salatul leyli mathna mathna fa iza xəşiya ahadukum usbuha صَلَّ رَكْعَةً وَاحِدَةً تُوتِرُ لَهُ مَا قَدْ صَلَّى. إبن عمر رضي الله عنهما peygamberin sallallahu alayhi ve sellem belə dediyini rivayet edir. Gece namazı 2-2 qılın, əgər səhər vaxtının başlamasından ehtiyat etsəniz, onda vitirə bir rükkət qılın, beləliklə qıldığınız namazları vitirlə bitirmiş olarsınız. Və yecuzü an yutira bi 3, 5, 7 au 9. витير نمازنا هم 3، 5، 7 و 9 ركعة تدل عائشة قالت ما كان رسول الله صلى الله عليه وسلم يزيد في رمضان ولا في غيره على إحدى عشرة ركعة يصلي أربعا فلا تسأل عن حسنهن وطولهن ثم يصلي أربعا فلا تسأل عن حسنهن وطولهن ثم يصلي ثلاثة Əşərə rədiyəllahu anhə deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam nə Ramazanda, nə də başqa vaxtlarda 11 rükaətdən çox qılmazdı. O 4 rükaət qılırdı. Bu 4 rükaətin gözəlliyindən və uzunluğundan soruşmağına dəyməz. Sonra 4 rükaət qılırdı. Bu 4 rükaətin gözəlliyindən və uzunluğundan soruşmağına dəyməz. Çünki o namazları uzadara və gözəl şəkildə qılırdı. Sonra 3 rükaət qılırdı. و عنها قالت كان رسول الله صلى الله عليه وسلم يصلي من الليل 13 ركعه يوتر من ذلك بخمس لا يجلس في شيء الا في اخرها اش رضي الله عنها ن diger rivayetinde denilir ki peygamber sallallahu aleyhi ve sellem gece 13 rekat namaz kılardı onun 5 rekatini vitir kılar ve hiçbirinde oturmazdı yalnız اخرinci rükuatte otururdu وعنها قالت كنا نعد له صلى الله عليه وسلم سواكه وطهوره فيبعثه الله ما شاء أن يبعثه من الليل فيتسوق ويتوضا ويصلي تسع ركعات لا يجلس فيها الا في الثامنه فيذكر الله ويحمده ويدعوه ثم ينهض ولا يسلم ثم يقوم فيصلي التاسعه ثم يقعد فيذكر الله ويحمده ويدعوه ثم يسلم تسليما يسمعنا ثم يصلي ركعتين بعدما يسلم وهو قاعد فتلك إحدى عشرة ركعة يا بني فلما أسن النبي صلى الله عليه وسلم وأخذه اللحم أو ترى بسبع وصنع في الركعتين مثل صنيعه الأول فتلك تسع يا بني Həmçinin Aişə radiyallahu anha deyir ki: Biz Peyğəmbər sallallahu alayhi və sallam üçün misvak və dəstəmaz suyu hazırlayırdıq. Allah gecə istədiyi vaxt onu oyatdırar və o da qalxıb misvaklanar və dəstəmaz alardı. Sonra 9 rükaət namaz qılardı. Rükaətlərin heç birində əyləşməzdi. Yalnız 8-ci rükaətdə oturar və Allahı zikr hem səna edər və Rəbbinə dua edərdi. Sonra salam vermədən ayağa qalxardı. 9-cu rükəti qılar və oturardı. Sonra Allahı zikr, hem səna edər və Rəbbinə dua edib salam verərdi. Biz də onun salamını eşidərdik. Salamdan sonra oturan halda 2 rükət qılardı. Ayşə rədiyəlla nə deyir ki: "Ey oğlum bax, bu 11 rükət edir." Allahın peygambəri yaşlaşdıqdan sonra isə 7 rükat vitr qılardı. Son 2 rükatı da deyilən kimi qılırdı. Yəni Aişə rədiyəllahu anha deyir ki, ey oğlum, bu isə 9 rükat edir. və ibn Abbas qala fə in autra bi 3 qara fi hənə ma huwa məzkurun fi hadəl hadis. Yəni vitr 3 rükat qılınırsa aşağıdakı هاد استدعي لانسورالالالي أخير عن ابن عباس قال كان رسول الله صلى الله عليه وسلم يقرا في البتر بسبح اسم ربك الاعلى وقل يا ايها الكافرون وقل هو الله احد في ركعة في ركعة ركعة. ابن عباس رضي الله عنه هديرتي في غنباس صلى الله عليه وسلم Vitern namazın rükətlərində səbəh bismirabbikal a'la qul ya eyuhel kafirun və qul huwallahu ehad surələrini oxuyardı. Bununla kifayətlənir. Allah təala iştim yaxşısına təvalla olanlardan etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və səhbi və sallam.